Biz Putin'in hələ Bakıya səfərindən öncə təhlil eləmişdik və prinsipcə bizim təhlilimiz haqlı çıxdı. Nəyə görə Kursk'da Ukraynanın işğalının genişləndiyi bir zamanda, ölkədə fövqəladə vəziyyət yaşandığı bir zamanda Putin durub gəldi Azərbaycana dövlət səfərinə. Birinci növbədə yəqin ki, bu dar məqamda Putinə lazım idi ki, gündəmi dəyişsin. Çünki o Kursk'da vəziyyəti dəyişə bilmirdi. Yığdı Təhlükəsizlik Şurasını, oturdular, danışdılar. Fikirləşdilər ki, ən yaxşı halda, Rusiya üçün ən müsbət ssenaridə bir neçə aya oradakı vəziyyəti sabitləşdirib və bəlkə Ukrayna ordusunu geri otuzdura bilərlər. Bu bir neçə aya aparacaq. Amma axı Kursk'daki cəbhə xəttinin yarılması, Rusiyanın özünün mübahisəsiz ərazilərinin işğal altına düşməsi Rusiya əhalisində şok yaradıb. Elitada da şok yaradıb. Heç kim bunu gözləmirdi axı. Belə deyək, bu avtoritar rejimlərin media manipulyasiyaları çox güclü olur axı. Bunlar özlərini çox güclü təqdim edirdilər. Ukraynanı tezliklə cəzalandıracağını deyirdilər. Hətta bütövüşdə kollektiv qərbi məğlub eləyəcəklərini danışırdılar və günün birində Ruslar yüz minlərlə öz vətənlərində didərgün düşürlər. Məcburi köçkün olurlar. Evlərindən, eşiklərindən olurlar. Bu, əlbəttə ki, Rusiya üçün bir şok yaradan hadisə idi. Və Putin istədi ki, mediada bu məsələ arxa plana keçsin. Bir az heç olmasa unutdurulsun. Əlbəttə ki, o yüz minlərlə məcburi köçkün əhali üçün bu unutdurulan məsələ deyil. Amma onlar yüz minlərdir. 100 milyondan artıq Rusiya əhalisi üçün gündəmi məşğul eləmək və Rusiyanın hələ təcrid olunmadığını, Putinin hələ getməyə yeri olduğunu göstərmək də var idi. Bu bir məqsəd idi. İkincisi, bəli, indi Putin üçün çox çətin olub xarici səfərlərə getmək. Bundan əvvəl, demək olub, Şimali Koreyada, Vietnamda, Çində, Orta Asiya Respublikalarında da, Belarusda da artıq olub və getməyə daha yeri yoxdur. Qərb ölkələri, təbii ki, onu qəbulləmək istəmirlər. Orada o, Beynəlxalq Cinayət Məhkəməsinin qərarı ilə cinayətkar elan olunub. Yəni, ümumiyyətlə getməyə demək olar ki, yeri qalmayıb. Və bu baxımdan əlbəttə ki, Azərbaycan göydən düşmə bir fürsətdir. Məlum oldu ki, Azərbaycan hakimiyyətində belə bir dəvəti var imiş. Ona görə də ikinci məqsəd Rusiyanın tam təcrid olmadığını göstərmək idi. Üçüncüsü, indi bu dar məqamda Azərbaycandan nələrsə əldə eləmək məqsədi vardı. İqtisadi baxımdan Rusiya hal-hazırda çox ciddi şəkildə küncə sıxışdırılıb. Mən hörmətli izləyicilərimizə deyim ki, hansınızın xəbəriniz varsa bu Rusiyanın təbliğat vasitələrindən, onlar Rusiya ilə Çini az qala müttəfiq kimi təqdim edirlər. Amma əslində, hətta Çinlə əməkdaşlıqda da Rusiyanın ciddi problemləri yaranıb. Amerikanın ikinci dərəcəli sanksiyalarına düşməməkdən ötürü Çin artıq ciddi şəkildə Rusiya ilə iqtisadi əlaqələrini minimuma indirir. Çin malları artıq Rusiyaya təqribən 20-30% bahasına gəlib çıxacaq. Niyə görə? Çünki Çin ancaq razılaşır ki, öz mallarını üçüncü dövlətlərin vasitəsilə satsın, birbaşa yox. Bu da logistik əngəl yaradır, yol xərcini artırır, pul köçürmələrində çətinlik yaradır. Yəni, hətta Çin. Bu ilin əvvəlində oxşar bir problem Türkiyə ilə yaranmışdı. Yəni, ABŞ-ın və Avropa İttifaqının o ikinci dərəcəli sanksiyaları, yəni sanksiyanı dəlməkdə Rusiyaya kömək edən şirkətlərə və dövlətlərə sanksiyaları hamının qorxudur. Və ona görə də indi Rusiyada belə bir çətinlik var. Rusiya üçün artıq hər bir milyard puldur. Ona görə də Azərbaycanın da pulu var və beynəlxalq avtoritarizmin dəstəklənməsi üçün Azərbaycan hakimiyyəti pul xərcləməyə hazırdır. Bir məqsəd də Azərbaycandan iqtisadi faydalar əldə eləməkdir. Və bu mənada sizin sualınıza elə burada da cavab vermək olar ki, bəli, əli dolu getdi. Sokarla, deməli, Gazprom'un, Rusiyanın qaz nəhənginin əldə elədiyi strateji tərəfdaşlıq haqqında sazişə görə Azərbaycan öz daxili istehlakı üçün, daxildə istifadə eləmək üçün Rusiyadan qaz alacaq və özü isə, öz qazını isə Avropaya satacaq. Başqa sözlə, Rusiyanın sata bilmədiyi qazını Azərbaycan almaqla onun iqtisadiyyatına kömək eləmiş olacaq. Yeri gəlmişkən, bu Avropada ciddi reaksiyalar doğurub. Hal-hazırda Avropalı ekspertlər bu məsələni müzakirə edirlər ki, bu Azərbaycanın sanksiyaları pozmasıdırmı, yoxsa yox? Yəni, bunu hal-hazırda hüquqi baxımdan ekspertizası gedir ki, Rusiyanın qazını alıb, öz qazını isə Avropaya satmaq, əslində, Rusiyanın sanksiyadan çıxarılmasına birbaşa kömək kimi qiymətləndirilməlidir mi,
Yoxsa Avropada buna göz yumub, Azərbaycanın artan qaz həcmini almaqla bu prosesi yola verməlidir. Çünki onların özünün də qaza ehtiyacı var. İndi Avropalılar bu suala cavab verməlidirlər. Və mən sizə deyim ki, bu asan sual deyil. Çünki bir çoxları onsuz da Azərbaycanla Avropanın arasında qaz əlaqələrinin dərinləşməsini istəmirdilər. Azərbaycan hakimiyyəti də maşallah hər gün bir şeylər eləyir ki, Avropa ölkələri ilə konfrontasiyanı dərinləşdirsinlər. İndi bu gün də eşidirəm ki, Niderlandın hansısa tərkibindəki adanın müstəmləkəçilikdən azad olunması ilə bağlı absurd bir kampaniya başlayıblar. Fransa ərazilərini müstəqilləşdirdilər. İndi keçiblər Niderlanda belə gülünc siyasətlə Avropanı tamamilə deməli anti-Azərbaycan mövqeyinə özləri təhrik eləyirlər və ona görə də indi hal-hazırda Sokarla Gazprom'un əldə elədiyi bu razılaşma, bunu açıq deyək ki, Azərbaycanla iqtisadi əlaqələrin qırılmasını onsuz da istəyən bir çoxları üçün Avropada əlavə argument verəcək. Yəni, bu elə-belə məsələ deyil. Bununla artıq əldə eləyib Putin. Başqa iqtisadi fayda ilə bağlı məsələlər var. Bir ilin ərzində Azərbaycanla Rusiya arasında ticarət dövriyyəsi 18% artıb. Təqribən 1 milyard dollara qədər ticarət dövriyyəsi artıb. İndi də onu daha da artırmaq qərarına gəliblər. Hər bir ticarət dövriyyəsinin hər bir artımı Rusiyaya əlavə nəfəs deməkdir. Ona görə burada əlbəttə ki, Rusiyanın əldə etdikləri var. Orada Rusiyanın bura investisiya qoymasından danışılır. Rusiya özü nə vəziyyətdədir ki, harasa investisiya qoysun. O birgə istehsalla sanksiyalardan yan keçmənin yolları düşünülür. Bunların hamısı dolayısıyla Rusiya iqtisadiyyatına edilən yardımlardır. Azərbaycanla Rusiya rəhbərləri şimal-cənub marşrutunu mütəmadi müzakirə edirlər. Azərbaycan xeyli pul xərcləyir bu marşrut üçün. Bu marşrut ən çox kimə lazımdır? Rusiyaya lazımdır. Sonra kimi daha çox kimə lazımdır? İrana lazımdır. Amma pulu Azərbaycan daha çox xərcləyir bu marşrutun baş tutmasından ötürü. Bu da yəni dolayısıyla Rusiyaya edilən yardımlardan biridir. Əlbəttə Azərbaycanın özünə də sərf edir ki, nəqliyyat qovşağı olsun. Amma prinsip etibarilə bizdən daha çox bu nəqliyyat qovşağı lazımdır ki, bu nəqliyyat qovşağının keçməsi Rusiyaya lazımdır. Xərci də Rusiya çəkməlidir. Azərbaycanın burada əlavə xərcləri özlərinə götürməsi Rusiya hakimiyyətinə, belə deyək, kənardan yardımdan başqa bir şey deyil. Bu məsələnin açıq danışaq ki, üzdə görünən tərəfləridir. Yəni, elan olunan tərəfləridir. Elan olunmayan tərəfləri də var əlbəttə ki. Həmin o üzdə görünüb elan olunan tərəflərin arasında Rusiyanın belə deyək, utanmadan hələ sülh prosesini Azərbaycan və Ermənistan arasında sülh prosesini müzakirə eləməsi də var. Yaxşı, sülh əldə edə bilirsənsə, özün Ukrayna ilə sülh əldə elə. Özün Ukrayna ilə sülh əldə edə bilmirsən, Cənubi Qafqaza necə sülh gətirəcəksənsə? Əslində, bunu başa düşmək çətin deyil ki, Putinin bir məqsədi də bu səfərdə Azərbaycan hakimiyyəti vasitəsilə Cənubi Qafqazdan tamamilə çıxarılmağın qarşısını almaqdır. Rusiya Cənubi Qafqazda qalsın. Rusiyanın varlığı Cənubi Qafqazda davam etsin. Bu idi məqsədlərdən biri də və hələ ki, Azərbaycan hakimiyyətinin köməkliyi ilə Rusiya bu məqsədinə də nail olur. Amma burada əlbəttə ki, rəsmən elan olunmamış məsələlər də olmamış deyil. Mən hesab edirəm ki, heç şübhəsiz ki, Putin ilə İlham Əliyevin arasında bütövlükdə dünyada avtoritar hakimiyyətlərin qərbin demokratik təzyiqlərinə davam gətirməsi ilə bağlı, həmrəyliyi ilə bağlı, kimi harada necə müdafiə eləmək olar? Maduro hakimiyyətindən Lukashenko hakimiyyətinə qədər. Hansı avtoritar rejimi ayaqda saxlamaq üçün kim nə eləyə bilər kimi məsləhətləşmələr də olub. Çünki hər iki dövlət başçısının əsas maraqlarından biri dünyanın hər yerində, heç fərqi yoxdur. Afrikada, belə deyək, Orta Asiyada, yoxsa Latin Amerikasında, dünyanın hər bir yerində harada avtoritar rejim varsa, xalqına güllə atanlar varsa, seçkini saxtalaşdıranlar varsa, həmin rejimlərin ayaqda qalmasına hər iki dövlət başçısı ciddi şəkildə kömək edir. Ona görə də heç şübhəsiz ki, bu məsələlərdə müzakirə olunub. Mənim şübhəm yoxdur ki, Gürcüstanda oktyabr ayında keçiriləcək seçkilər də müzakirə mövzusu olub. Bilirsiniz, Gürcüstan hal-hazırda qərblə münasibətlərində böyük bir konflikt, münaqişə yaşayır. Amma Gürcüstan müxalifətinin dediyi kimi bizdə də çox geniş yayılıb. Tam da Gürcüstanı hazırki hakimiyyətini Rusiya yönümlü də adlandırmaq mümkün deyil. Çünki heç diplomatik əlaqələri də yoxdur. Hətta arada bir söhbət oldu ki, bəlkə Rusiya əlaqələr yaradıb Gürcüstan hakimiyyəti ilə
Güya Gürcistan'ın işğal altındakı torpaqlarını ona qaytarmaqla Gürcistan da öz orbitinə qaytarsın, amma o da təkzib olundu. Çünki nə Asetinlər buna razı deyirlər, nə Abxazlar buna razı deyirlər, xüsusilə də Abxaziya indi Rusiya üçün strateji önəm daşımağa başlayıb. Baxın, Qara Dəniz donanması məhv olur. Qara Dənizdən, demək olar ki, bütün o Ukraynaya hissəsindən, Qara Dənizin qərbindən, mərkəzindən Rusiya məcburdur donanmanı qaçırsın. Hara qədər qaçacaqlar? İndi onlar ehtiyat, deməli, limanı hazırlayırlar Abxaziyada. Ona görə də nə Abxaziyadan vaz keçə bilmir Rusiya, ona görə də Gürcistanın indiki hakimiyyəti də çox yaxınlaşa bilmir və eyni zamanda Gürcistan əhalisinin Rusiyaya münasibəti çox kəskin olduğuna görə Gürcistan hakimiyyəti özü də görünən bir əlaqə istəmir Rusiya ilə. Çünki həqiqətən Gürcü xalqı bilsə ki, indiki hakimiyyət həqiqətən də Rusiya pərəstdir və həqiqətən də Gürcistanı Avropadan ayıracaq, o zaman əlbəttə ki, Gürcü xalqının 80%-dən artığı Rusiyaya qarşıdır. Ona görə də burada işləmək imkanı Azərbaycana məxsusdur. Azərbaycanın orada işləmək imkanları var. Müəyyən əlaqələr yaradılıb, yenə Gürcistan hakimiyyəti ilə, necə vaxtı ilə Əfqan muxtarını tanınmış jurnalisti zorla orada həbs edib, gətirib burada işgəncə vermişdilər. Avropa Parlamenti xüsusi qətnamə qəbul etmişdi bu məsələ ilə bağlı. İndi də başqa bir jurnalist Əfqan bəy, Əfqan Sadıqovu Azərbaycan hakimiyyətinin istəyi ilə Gürcistanda həbs ediblər. Deməli, Azərbaycan və Gürcistan hakimiyyətlərinin arasında müəyyən bir yaxın əlaqə artıq formalaşıb. Sokar da Gürcistandadır, işləmək imkanları var və ona görə də Gürcistanı avtoritar rejimlər klubuna gətirməklə bağlı da müəyyən söhbətlərin olmasına mənim heç bir şübhəm yoxdur. Ümumiyyətlə, Putinin Azərbaycana səfərinin ən böyük siyasi məqsədlərindən biri də yaranmış vəziyyətdən istifadə edib Azərbaycanı Rusiyaya daha da yaxınlaşdırmaqdır. Bilirsiniz, əlbəttə ki, Azərbaycanla Rusiyanın arasında müttəfiqlik sazişi hələ 2020-ci ilin fevral ayının 22-sində imzalanıb. Amma əməldə müttəfiqlik münasibətləri qurmaq, əməldə Rusiya-Azərbaycan münasibətlərini bütün digər dövlətlərlə Azərbaycanın olan münasibətlərindən daha isti eləmək, feylən, de facto Rusiya-Azərbaycanın bir nömrəli müttəfiqi eləmək Putinin qarşısında duran məqsədlərdən biridir. İndi hal-hazırda bugün üçün Putin bu məqsədinə də nail olmuş kimi görünür. Çünki hal-hazırda müşahidə olunur ki, demək Azərbaycan hakimiyyəti ən sıx əlaqələrə məhz Rusiya ilə malikdir. Ona görə də hesab edirəm ki, Rusiyanın maraqlarına görə, şəxsən Putinin şəxsi maraqlarına görə Bakıya səfəri onun uğurlu oldu. Azərbaycandan özü üçün, dövləti üçün əldə edə biləcəklərinin xeylisini əldə edib, hər belə görüş səfərdən sonra Azərbaycan bir az da Rusiyanın orbitinə yaxınlaşır, bir az da qərblə münasibətləri korlanır, demokratik dünyadan, sivil dünyadan bir az da uzaqlaşır və ona görə də hesab edirəm ki, əldə olunan nəticələr Azərbaycan üçün problemlər yaradır, Rusiya üçün isə əlavə imtiyazlar yaradır.